Hacı Şahinə səhhətindəki problemin ciddiliyi deyilməyib. Oğlundan açıqlama. Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Belə bir məlumat yayıldı ki, Hacı Şahin Həsənli səhhətində ciddi problem olmasına baxmayaraq, Baku Medical Plaza'da yatmaqdan imtina edib və iltizamnamə imzalamaqla xəstəxananı tərk edib. Bildirmək istəyirəm ki, atama, səhhətindəki problemin nə dərəcədə ciddi olduğu bildirilməyib. Deyiblər ki, xəstəxanada qala da bilərsən, gedə də bilərsən. Yeni Sabah az xəbər verir ki, bu sözləri mərhum ilahiyyatçı Hacı Şahinin oğlu Hüseyin Həsənli deyib. Bəli, iltizamnamə imzalanıb, amma həkim ona problemin ciddi olduğunu deməyib. Ona görə də atam xəstəxananı tərk edib. Qeyd edək ki, ilahiyyatçı Hacı Şahin Həsənli martın 2-sində səhərə yaxın ürək tutmasından vəfat edib. O, həmin gecə Baku Medical Plaza'da müayinə olunub.